Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ve Tacikistan SSR'nin xalq artisti, müğənni, bəstəkar Leyla Şərifova vəfat edib. News 24 AZ, Baku Post AZ'a istinadla bildirir ki, bu barədə Tacik jurnalisti Odil Nozir məlumat yayıb. Xalq artisti 94 yaşında Almanya'da dünyasını dəyişib. Leyla Şərifova 1931-ci il iyunun 22-sində Bakıda anadan olub. Atası İzmir Türkü, anası Azərbaycanlıdır. Bir neçə vaxt Sədrəddin Əyni adına Tacikistan Opera ve Balet Teatrında salis kimi fəaliyyət göstərib. 1978-ci ildə Bakıya köçüb. 1980-ci ildən Azərbaycan Dövlət Televiziya ve Radio Verilişləri Komitəsinin aparıcısı salisti işləyib. Leyla Şərifova Yevgeni Jivayevənin rəhbərliyi ilə Özbəkistan Televiziya ve Radio Xalq Çalğı Aletləri Ansambolunun Adil Bağrovun rəhbərliyi ilə Xatirə Xalq Çalğı Aletləri Ansambolunun və Gülarə Əliyevanın rəhbərliyi ilə Dan Ulduzu İnstrumental Ansambolunun müşahidi ilə çıxış edib. 1988-ci ildən Almanya'nın Düsseldorf şəhərində yaşayırdı. Şərifovanın repertuarında Türk, Əfqan, Azərbaycan, Türkmən, Ərəb, Fars, Özbək və İspan mahnıları olub.